və cürbəcür fıldaqlarla öz xeyirlərinə, bu məhkəmə işlərinin proseslərini öz xeyirlərinə həll ediblər. Şikayətçi Xatirə Cəbrayılova Azərbaycanda bir neçə vəkilin qeyri-qanuni yollarla vətəndaşların evini əlindən alıb satışa çıxardıqlarını iddia edir və o qeyd edir ki, illərlə əziyyətlə tikdirdiyi evi bu vəkillər onun əlindən saxta ittihamlarla alıblar. Bu vəkillərdən birinin adı Allahyarov Yusif Hüseynoğlu. Bunun harada işlədiyini bilmirəm. İkinci vəkil isə bir saylı hüquq məsləhətxanasında işləyir. Adı Allah Abdullayev Rauf Nüsrətoğludur. Bu iki vəkil kimin ki sənəd işində, evinin sənəd işində problemi var, onları axtarır, tapılır və öz vəkillik təcrübələrindən istifadə edərək həmin evləri məhkəməyə çıxarır və məhkəmədə qələbə əldə edirlər. Və həmin evlərdən insanları öz tikdirdikləri, min bir əziyyətlə illər uzunu tikdirdikləri evlərdən çıxarır, sonra həmin evləri satışa qoyaraq, saxta sənədlərlə qazanc əldə edirlər. Ona görə də mən xalqıma bu barədə məlumat vermək istəyirəm ki, mənim başıma gələnlər onların da başına gəlməsin. Mən 1994-cü ildə Yahudi əsirli bir Yahudidən ev aldım. Müharibə dövründə evi mənə satdı, qonşuların iştirakı ilə pulumu aldı. Mən işdə olan zaman qonşuya məktub yazdı, qoydu ki, gələcəm 1994-cü sentyabr ayında evi adına keçirdəcəm, getməyimin səbəbi sənəd toplamaqdır. Və evin orijinal kupçasını texpasportunda mənə verdi, pulunu da alıb çıxı getdi. Həmin məktubu da qonşu mənə verdi ki, bəs bu qayıdıb gəlib evi sənin adına keçirəcək. 1994-cü il sentyabr ayı Yahudi Çeçenistanda yaşayırdı. Çeçenistanda da Rus-Çeçen müharibəsi başladı. Müharibə dövrü Azərbaycandan qaçmış Yahudi, sonra da Çeçenistandan da qaçır İzrailə. Mən onu tapa bilmədim. İllər uzun mən onu tapa bilmədim ki, kupçanı adıma keçirim. Ev də uçulub dağılırdı. Evin yarı hissəsi məndən əvvəl qonşuya satılmışdı. Və həmin tərəf də uçuldu dağıldı, mən tərəf də uçuldu dağıldı. Mən o qonşuda olan hissəni qonşu satdı. Mən tərəfdən də mən bir otaq əvvəlcə tikdim, həyətin bir başında. Və bu 24 il ərzində yavaş-yavaş zərurət qarşılığında həmin evi getdikcə böyütdüm. Buna dövlət də mənə dəstək verdi. Belə ki, həmin evə sərəncam da almışam, layihədə təsdiqlətmişəm. Lakin bu vəkillər keçirilən 4 məhkəmə iclasında bir-birini əvəz eləyiblər və cürbəcür fıldaqlarla öz xeyirlərinə bu məhkəmə işlərinin proseslərini öz xeyirlərinə həll ediblər. Və nəhayət məni evdən çölə atdırmağa rəhbər olublar. Və sonra da utanmadan özgəsinin zəhməti ilə tikilən bir evi satışa çıxarıb qazanc əldə edirlər. Bu barədə qonşuluqdakı bütün marketlərə xəbər veriblər, elanlar veriblər. Lekbatan qəsəbəsindəki bütün ev dəllallarına evin sənədlərini veriblər, hansı ki, köhnə kupçanı, kupçanın əsli məndədir. Məni və uşaqlarımı evdən qeydiyyatdan çıxarıblar ki, evi sata bilsinlər. Evə cürbəcür qiymətlər qoyurlar. Gəhə 50 min, gəhə 80 min. Bunu mən dəllallardan öyrənmişəm. Və heç utanmırlar da, çəkinmirlər də. Qonşuların yanında, dəllalların yanında deyirlər ki, biz bunu əldə eləməyə, məhkəmələrə pul bıraxmışıq. Biz bu evi satıb pulumuzu götürməliyik artıqlaması ilə. İndi mən dövlətimdən xahiş edirəm.
bu vəkillərin barəsində tədbir görsünlər. Və mənəm min bir əziyyətlə tikdirdiyim ev, hansı ki mənim 4 nəvəm var, 2 uşağım var, onlara nəsib olan, onlara qalan bir evi 6 nəfərin əlindən almaq olmaz. Mənim bunlar varislərimdir. Həmin ev mənim vərəsələrimə qalmalıdır. Oğlumun başı qızının ağ qan xəstəliyinə tutulduğuna görə 2 ildir ki, başı onun müalicəsinə qarışıb. Hamı bilir ki, bu xəstəlik həm böyük məbləğdə pul tələb edir, həm də böyük səbir tələb edir. Və ona görə də bağır işdə qaynanası, qaynatası ona kömək eləmək üçün 2 ildir ki, onların evində yaşayır. Qızım da Moskvada Kupkin adına Neftqaz Universitetinin aspirantıdır, 4-cü kurs. Bu adamların başı aylanda görəcəklər ki, evləri yoxdur. Buna nə ad vermək olar? Mən çox xahiş edirəm hüquq mühafizə orqanlarından. Bu adamları haqqında tədbir görülsün. Xalqımdan xahiş edirəm bu evi almasınlar. Birincisi, bu ev saxta sənədlərlə satılır. İkincisi də bu evin halallığı yoxdur. O evi mən min bir əziyyətlə ərsəyə gətirmişəm.